yandı, paşini yandı, paşini yandı, paşini yandı. Bayram, benim şımpıntıydan yoktu. Sen geldin şımpıntıydan sen. İnşallah. Alkışlar. Buradan cənab prezidentimizə, onun xanımı Mehriban Əliyevə təşəkkürümü bildirirəm. Onların sayəsində torpağımızdayam. Yəni onlar olmasa bəlkə də iş gələ də bilməzdim. Yəni çox minnətdaram, çox təşəkkürümü bildirirəm. Azərbaycan ordusunun qarşıdan gələn yeni il bayramını təbrik edirəm. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Onların analarının əlindən öpürəm. Şəhidlərimizin qabağında baş əyirəm. Mən müalicəmdə mən əziyyət çəkən doktorlara çoxlu təşəkkürümü bildirirəm. Azərbaycan xalqına təşəkkürümü bildirirəm. Bəli. Səhətin nəsərdir? Bax, müalicə nə tərkibdir? Yaxşıdır, hər şey qaydasındadır. Dövlətimiz yaxşı baxdı, müalicə elədi. Yəni müalicə olunmasa mən, yəni Azərbaycana gələndə yeriyə bilmirdim. Şükür Allah, şimdi yeriyirəm. Sevincimin həddi hüdudu yoxdur. Çox şükür bugünkü günə ki, mənim balım sağ-salamat evimə gəldi. Prezidentimiz İlham Əliyevlə, Mehriban xanıma öz təşəkkürümü bildirirəm. Sağ olsunlar ki, mənim balamı əsirlikdən qutardılar, mənə sağ-salamat verdilər. Balamı müalicə eləyən həkimlərə də təşəkkürümü bildirirəm ki, balamı ayaq üstə yollayıblar üstümə.